Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la Almanya Kansleri Olaf Scholz arasında telefon danışığı olub. Liderler Rusya'da baş veren son hadiseleri ve İsveç'in NATO'ya daxil olması perspektivlerini müzakir ediblər. Bu barədə Türkiye Prezidentinin ofisi məlumat yayıb. Recep Tayyip Erdoğan bildirib ki, İsveç antiterror qanunvericiliyinə, düzəlişlər məsələsinə düzgün istiqamətdə addımlar atır. Eyni zamanda o vurğulayıb ki, terrorçu təşkilatların tərəfdarları nümayişlər təşkil etməyə, adamları öz sıralarına cəlb etməyə və terror təşkilatlarına maliyyə vəsaiti ayırmağa davam edir. Türkiye üçün bu vəziyyət qəbul edilməzdir, deyə Recep Tayyip Erdoğan bildirib. Qeyd edək ki, Türkiye İsveç'in NATO'ya daxil olması ilə bağlı protokolu həli təsdiqləməyib. Rəsmi Ankara Stokholm'dan terrorla mübarizə və ekstremistlerin ekstradisiyası ilə bağlı bütün tələblərini yerinə yetirməsini gözləyir.